Bəli, Hövsanda həyət evlərinin satışına davam edirik. Yenə bax, belə bir yeni bir ev çıxdı satışa. Həyətinə bax, belə daş döşənilib. Həyət evimiz 2.7 sotdadır. Sənədi bələdiyyədir. Şotçiklərin hamısı qoyulub. Yəni bələdiyyə sənədindən bilirsiniz, sonra kommunal xidmətləri götürmək problem olur deyənə onu qeyd edirəm ki, bütün şotçiklər, hətta internet belə hamısı bağlanıbdır. Qiyməti 69.900 manat. Belə deyək. Endirimli qiyməti 69.900 manat olacaq. Yerdən kürsülüdür. Bax, həyət bax belə görsənir. Sağ sol tərəfdə yaşıllıq var. Dekorativ ağac da əkilib. 4 otaq demişdik. İndi isə keçək evin içərisinə baxın. Ev 1 mərtəbə və 1 mansarddır. Birinci mərtəbədə girişdə sağda sanitar qovşağı var. Sanitar qovşağımız təzə təmirdən çıxıb ev. Daha sonra belə bir yataq otağı. Gördüyünüz əşyaların əksəriyyəti, böyük əksəriyyəti qalacaq evin içərisində. Birinci mərtəbədə belə bir studiya, mətbəx, bir yataq otağı və bir sanitar qovşağı. İndi isə ikinci mərtəbə. İkinci mərtəbədə mansard tiplidir. İkinci mərtəbənin, deməli, gördüyünüz formada bölünüb otaqlar. Ətrafda hamısı yaşayışdır. Sakit bir məhəllədir. Ümumiyyətlə, Hövsanda evlərin alqı-satqısı üçün bizə əlaqə saxlaya bilərsiniz. Reklamımız ödənişlidir. Burada da yenə belə bir otaq. İstilik radiatorları görürsünüz. Və növbəti bir otaq. Bu evlə bağlı nə suallarınız var, aşağıdakı telefon nömrəsinə yaza bilərsiniz. Bizi izlədiyiniz üçün çox təşəkkür edirəm. Kanalımıza abunə olmağı unutmayın. Kanalımızda bütün Bakı şəhərinin, bütün hər yerindən evlər paylaşılacaq inşallah.